Assalamu alaykum. Mən adım Bahram Şəhriyar. Mən datanı robotexnika 108-ci qrup oxucusuman. Mən birə gəlib yürüyənimə 2 ay oldu. Bu gün bizə fotorezistor temasını ötdük. Fotorezistor nə o? Bu fotorezistorumuz sensor. Bu sensor svetni gücünü anıqlab bərədi, yaroqlıqını. Yenə hazır bizə bir də fotorezistor bilən knopkanı qoşduq. Yine fotorezistorumuz yine 300 göz tutur. 80. Yukarıda 200 bilen 400 aralık bosa bir de mau gap boladı. Karan, knopkanı bassak. Yine. RGB'de 3 svet yandı. Kızıl, gök, yeşil. Karan, bir de ne için minde yandı hazır animasyası. Bu, zəriyyat alıb duran bataryalarının animasiyası. Verdiyinə başında bu yanıb qalıdı, kim bu? Kim mində yanıb qalıb, axıyın da RGB yanadı. Əgər mənə fanarik qaratsaq, nə berdə 450 açıq geçti sırazu, güç köpəyədi. Nə üçün dəsə svet köpürak var durdu. Verdiyinə 400 bilən 600-nü aralıqımdan işətədi. Bu nişətdi, az berdə. Bir quşaya sıra qab oldu, həm barıb qaytdıdan, axırında RGB-də fiyaletoy bilən berezovi rəng yandı. Nə üçün? Nə üçün dəsə bir də qoşma baradı, özü RGB-də 3 xil rəng boladı. La qoşmasından şündəyə başqa çeyin rənglər payda boladı. 700 bilən 1000 arasından iş oladı. Hazır, səhəlap paramız. Köprak set buluşu üçün yine 700 oldu. Gördüyüzəm yine başında mindətdirib aldı. Yine ortadan svet bardan çete kətəyib kətəyib getdi. Axırında RGB-də qızıl svet yandı. Fotorezistor hazır bir də addi görünüb duran bilən həyatda dümkə faydalanılmadı. Sizlər bilən Bahram Şəhriyar oldu. Küzətkəniniz üçün rəhmət. Həmməyə xayır.